səni də inək tək sağırlar, sağıl. Niyə dağılmırsan, ay vətən, dağıl? Araz bəhanədir, Qarabağ nağıl, çəkib aramızdan düşmən sərhəddi, ya üsyan olmalı, ya 37. Bu necə bayramdı, nə cəhcəlaldı, şər dinir, danışan ağızlar laldı, torpağın varını sevənlər qaldı, vətəni sevənlər qeyb oldu getdi. Ya üsyan olmalı, ya 37. Bu haqdı, bu şərdi, Allaha qalıb. Bu göydü, bu yerdi, Allaha qalıb. Bu yurdun hər dərdi Allaha qalıb. Onun hökmləri özü tək sərtdi. Ya üsyan olmalı, ya 37. Bu yurdun gözünün yaşı satıldı. Kərpici, divarı, daşı satıldı. Baharı satıldı, qışı satıldı. Bu necə bəladı, bu necə dərddi? Ya üsyan olmalı, ya 37. Kavabdan çək qızar köz qabağında. Rəqs elə, göbək at söz qabağında. Bu vətən zorlanıb göz qabağında. İgid bu namustu, qəhrəman pərtdi. Ya üsyan olmalı, ya 37. Küləklə sovruldu əziyyətimiz. Bir çürük qoz qədər vəsiyyətimiz. Sellər ağzındakı vəziyyətimiz. Daha da kəskindir, daha da ciddi. Ya üsyan olmalı, ya 37. Yetişdi zamanı şarlatanların, böhtanlar yağdırıb şər atanların, gərdəyi başında şam tutanların, qoy qırsın belini şeirimin cəddi. Ya üsyan olmalı, ya 37. Nə gəldi qılıncı səyirtmək olmur, bu ölmüş milləti ayıltmaq olmur, daha o günlərə qayıtmaq olmur, daha söz oyunu davası bitdi. Ya üsyan olmalı, ya 37. Salam əziz izləyicilər, xoş gördük hər birinizi, ümid edirəm ki, yaxşısınız. Bugün mənim müsahibim şair, yazıcı, disident Saday Şəkərlidir. Saday bəy, sənə də salamlayıram, xoş gördük. Salam əziz qardaşım, axır ki, nail oldun. Mən türmədən çıxdığım gündən axtarışdasan, şükür Allah ki, gəlib məni Moskvada da tapdın. Ümumi hesab elə, indiyə qədər tək sənin yox, bir çox jurnalistlərin təkliflərinə etiraz eləmişəm. Efirdə görünmək istəməmişəm. Hər halda sənin şəxsiyyət və fəaliyyət və hörmət əlaməti olaraq bir razılıq verdim səndən söhbət eləməyə. Təşəkkür edirəm, əziz izləyicilər. Mən məlumat verim ki, bilənlər bilir, bilməyənlər üçün xəbər olsun. Saday bəy həm də siyasi məhbus olub, keçmiş siyasi məhbusdur. Sırf Azərbaycanda məncə kitabına görə həbs olunan, ən azı mənim yaşadığım tarixdə yeganə yazıçılarımızdandır və o həbsdən özü də xatırlatdı. Həbsdən çıxandan mən onu axtarışındayam, sorağındayam, amma müxtəlif səbəblər, xüsusən onun səhhətindəki problemlər və başqa siyasi səbəblər ucbatından, texniki səbəblər ucbatından bizim bu söhbətimiz alınmırdı. Saday bəy də biraz kölgədə, bilmirəm, qalan, yoxsa qalmağı sevən insandır, danışmır, görünmür efirlərdə, belə əl çatmaq onun üçün çox, bizim üçün çox çətindir. İndi alındı onunla danışmaq, amma yenə də yaxşı bir şəraitdə deyil, yataq xəstəsidir, belə demək olarsa. İndi də elə müsahibiyə bizdən yatağından qoşulur və çox təəssüf ki, o da ölkəni tərk etmək məcburiyyətində qalıb, hazırda Rusiyadadır. Sağ olsun ki, bizə vaxt ayırdı. Bu müsahibədə mən çalışacağım ki, onun həbsinə, həbsdən sonraki vəziyyətinə, ümumiyyətlə ölkədəki narahat vəziyyətə toxunaq. Və bu müsahibəyə də xüsusən oradan ilhamlandım ki, dünən sosial şəbəkələrdə Saday bəyin bir şeiri yayıldı, çox populyarlıqla yayıldı və bu efir başlanarkən izlədiyiniz şeir dünən yayılan şeir idi, çox təsirli bir şeir idi. Mən elə o şeirdən başlamaq istəyirdim Saday bəy. Şairlər, yazıcılar, xüsusən qəlbi olan, hissiyyatlı olan şairlər həmişə narahat olub, amma bu şeirdə bir aşırı narahatçılıq gördüm, bir üsyan gördüm. Hətta bizim bu siyasi loksikonla desək, təkcə siyasi hakimiyyətə yox, sanki yurda ilə, obya, torpağa bir üsyan var idi, ehtiraz var idi. Nə idi bu, Saday bəy? Bu şeiri ortaya çıxardan nə idi?
Çox çətin sual verirsən. Şeirin gəlişi andır. Bir an. Şeir gəldi və onu mütləq yazıya köçürtməlisən də. Əslində, mən şeirləri zaman-zaman öz içimdən keçirdirəm, yazıya köçürtməzdən əvvəl. Onları toplayıram başımda, onları toplayıram ürəyimdə, hissiyatımda. Keçir, elə şeir var ki, bəlkə də 10 ildir, mənim hələ beynimdədir, hələ onu qələmə almamışam. O bir an gəlir, nəsə bir hadisə, bir demir, baş verir və dərhal o şeiri sən çölə çıxartmaq istəyirsən içindən, istəyirsən ki, sənin hisslərinlə, sənin düşüncələrinlə el də, xalq da, oxucular da tanış olsunlar. Əslində, bu şeirdə, yəni bu ictimai motivli şeirlərdə kimsə poeziya dərinliklərinə varırsa, axtarırsa, səhv eləyir. Çünki əslində bu publisist qayla sözlə deyilən bir məzmundur. Belə deyək də, indi bunun təvəzzükarlıq da hesab eləyə bilərsiniz. Əslində bu publisistik bir şeirdir və burada bədiliyə, poeziya, dünyanın ədəbi kriteriyalarına uyğunluğu nəzərə almırsan. Xalqın, yəni heç qabaqcadan düşünmürsən ki, bunu xalq istəyir, bunu xalqın xoşuna gəlmək üçün yazırsan mı, yoxsa kiminsə alqış deməyi, bəyənməyi, uğra deməyi üçün. Yox, əslində elə deyir. Şeir bir nəfəs kimi çıxır adamın içindən. Mən də onu dünən danışdım, dünən Praqa ilə danışırdım. Kövrəldim, əslində Eldəniz bəy ilə danışırdım, Uliyev qardaşımla. Tənhaydım, onsuz da elə tənhayam bütün ömrü boyu. Və gördüm ki, burulğan var içimdə, tufan var içimdə. Məsələn, ehtiyac duydum. Və bu şeir çoxdandır, mənim çoxdandır ha, mən indi tarixin bilmirəm ki, çünki mənim şeirlərimin altında tarix qoymuram, ona görə şeirin zamanı olmur, tarixi olmur. Və dərhal oturdum, köçürtdüm, paylaşdım. Paylaşan kimi də reaksiyalara fikir verdim. Gördüm ki, insanlarımız acdır, ədəbiyyata yox. Deməzdim, bir gün ədəbiyyata acdır insanlarımız. Sözə, haq sözə, deyilən sözə acdılar, oxumaq istəyirlər və çoxlu paylaşımlar oldu. Paylaşanlardan da paylaşanlar oldu və xeyli təxminən. Və mən buna sevinirəm ki, insanlarımız oxuyurlar, qoy oxusunlar, savadsız adam heç vaxtı inqilab eləyərməz. Doğru, sənə icazə verin burada sizin sözü kəsin. Bir yaxşı söz dedik ki, burada sizin bu son şiirinizə diqqət ədəbiyyatdan çox, belə deyək də, orada ictimai siyasi motivlərə cəmiyyətin aclığından doğur. Bununla tamam razıyam, amma birinci, bu sözümün birinci hissəsi ilə bağlı sualım yaranacaq. Biz vaxtaşırı yazıçıların, şairlərin, insanların ədəbiyyata marağının azlığından şikayətləndiyini görürük ki, oxuyan yoxdur, ədəbiyyata marağı yoxdur, nə şiirə, nə romana diqqət qalmayıb, kitablar satılmır, oxucular biganədir və buna cavab olaraq da bəzən belə işitirik ki, deyirlər ki, şairlərimiz, yazıçılarımız zamanın sınağından çıxa bilməyib, şəxsiyyət kimi özlərini təsdiq eləyə bilmir, yaltaqlıq eləyir, məddaqlıq eləyir, ona görə də cəmiyyəti də qınamaq olmaz, cəmiyyət ignor edir. İndi mən sizin üzrə tərif kimi səslənsə də deyim, siz o kateqoriyaya girməyən adamlardansınız. Yəni, faktiki öz son romanınıza görə, Qudrəy romanınıza görə həbsə düşübsünüz, məhrumiyyətlər yaşayırsınız. Bugün də yazdığınız yazılar, qeydlər, həm məqalə kimi, həm kitab kimi, həm şiir kimi, həm sosial şəbəkələrdə yazdıqlarınız kifayət qədər dövrün problemlərin əks etdirən mətnlərdir. Bəs belə olan halda niyə ən azı mən görmürəm sizə bu cəmiyyətin qiyməti, diqqəti yüksək səviyyədə olsun? Yoxsa müşahidəm səhvdir? Yox, düz müşahidə edirsən. Əslində cəmiyyəti istiqamətləndirmək lazımdır. Bilirsən, kütlə var da, savadsız bir kütlə var. Bir də görürsən ki,
ədəbiyyata daxili olmayan, bir misra poeziyası olmayan, lap belə böyük titullar almış, mükafatlar almış birinin imkanlıdır deyib, pulludur, maşını var, vəzifəsi var, səlahiyyəti var. Yazılarının altından görürsən ki, bəh, bəh, ura, nə bilim, belə-belə alqışlar yağdırırlar. Adam xəcalət çəkir. Mənə əslində cəmiyyətin, kütlənin daha doğrusu verdiyi qiymət önəmli deyil. Mən onları biraz böyük çıxmasın qidalandırıram. Bu adamlar pulsuz şəkildə mənim paylaşdığım şeirləri oxuyurlar, özləri üçün zövq alırlar, ləzzət alırlar. Digər tərəfdən də söz adamları var, sözə qiymət verməyi bacaran bir neçə adam var, Azərbaycanda çoxdur. Və onlar o sözə qiymət verməyi bacarırlar. Nəinki Azərbaycanda, indi mənim yazdığım, paylaşdığım şeylərin altında görə bilərsiniz. Amerikadan, Avropadan, nə bilim Türkiyədən, nə bilim İrandan, qeyri Rusiyadan hətta insanlarımız yəni ədəbiyyata qiymət verməyi bacaran, yəni ədəbiyyatın nə olduğunu başa düşə bilən insanlar münasibət bildirirlər. Mən cəmiyyəti bu məsələdə heç vaxtı qınaya bilmərəm ki, ay balam, sən həkim, mənim şeirimə münasibət bildirməlisən. Sən pinəçi, mənim şeirimə münasibət. Çünki onun şeirdən, ədəbiyyatdan başı çıxmır. Sənin ölkəndə akademik var. Bu dəqiqə akademiklər var. Professorlar, elmlər doktorları filologiya üzrə şeir təhlil eləyə bilmirlər. Şeir təhlil eləmək bacarıqları yoxdur. Mən bunu birbaşa efirdə, əgər debata çıxmağa razıdırlarsa, mən sübut edirəm. Onlara bir bənd, adi bir bənd şeir təqdim edirəm, buyur, təhlilin ver. Amma elə insanlarımız var ki, həqiqətən şeirə qiymət verməyi, şeirin altındakı mənaları dərk edib, açıb insanlarımıza çatdırmağı bacarırlar. Və bunların naminə, bunların xətrinə, hərdən şeirlər paylaşıram. Hərçənd ki, nəzərə tutsam ki, mən kütlənin xoşladığı şeirlər yazım, mən inqilab eləyərəm. Hər gün, mən elə hesab eləyirdim ki, Qarşınızda getmək istəmirsiniz. Bəli, mən quru şöhrətin əsiri duyuram. Yəni, mən hesab edirdim ki, publisistik poeziya Xəlil Rıza ilə qutarıb getdi, amma qutarmayıb. Görünür ki, hələ davamçılar var, görünür buna cəmiyyətin daha çox ehtiyacı var, nəinki dərin poeziya, dərin şeiriyyətə və ilaxır. Azərbaycan yazısı gərək ortaya əsər qoysun. Əsər yoxdur. Dünya ədəbiyyatında, ədəbiyyata bədii sözün öz kriteriyaları var, ədəbiyyata xüsusi münasibət var. Azərbaycanda o kriteriyalara cavab verən insan varsa, niyə dünyada tanınmır, niyə dünyaya təqdim olunmur? Hər 5-10 manat camışdan, inəkdən, qoyundan satıb, şeir tərcümə elətdirib, gedib Türkiyədə, nə bilim, başqa ölkələrdə kitab çap elətdirir, deyir şairəm, yazıcıyam. Azərbaycan ədəbiyyatını dünyada təbliğ eləmək üçün dövlət maraqlı olmalıdır ki, onun vətəninin, onun ölkəsinin adı hansısa ölkədə düzgün təbliğ olunmalıdır və xarici ölkələrdə, yenə deyirəm, ədəbiyyatın kriteriyaları olduğuna görə adama, dosta, qohuma, qardaşa qiymət vermirlər. Onların qabağında mətn olur, söz olur. Və o sözə qiymət verirlər. Əziz qardaşım, bax, 2010-cu ildə mənim çıxıb bu kitabım. Rusiyada, Moskvada. Və bu yaxınlarda... Adil Orxan, zəhmət olmasa, mən belə oxudum ki, deyəsən, yağışın nəğməsi idi, deyəsən. Hə, yağış nəğməsi, muzikadar idi. Bu, 2010-cu ildə çıxıb. Amma bu yaxında, bura köçəndən sonra 420 səhvəlik, 20, təxminən 20 şairin tərcüməsində Rus dilində kitabım çıxıb. İndi hələ bu birinci cilddir, Pervuton, birinci cilddir. Hələ mən bir neçə cildim çıxmalıdır. Qalabə, mən Wikipedia baxdım, 2013-cü ilə qədər sizin 13 kitabınızın çıxdığı yazılır. Çox qəribə ki, nəs oldu deyəsən o Qurdurəy kitabı. Yox, Qurdurəy də buradadır, tək nüşqəsi qalıb, özümləndir. Elə onu qoyaq, buna keçək. Bax, bu Qurdurəyinə görə mən həbs olunmuşam, Natiq bəy. Onu qoy xatırladaq oxuculara, izləyicilərimizə, dinləyicilərə.
Məlumat verək ki, Saday bəy məhz bu kitabına görə, bu romanına görə 2015-ci ildə sabiq vergilər nazirinin indi öldüsü ilə təqdimatı ilə onun xüsusi ittiham qaydasında mühakimə olunub 10 il iş almışdı. Bəli. 10 il iş almışdı. Buyur bəy. Bax bu roman. Bu roman çıxandan 2 gün sonra məni həbs ediblər. 2-cə gün sonra. Və kitablarımı mənim evimə, mən həbs olundan sonra 20 nəfər başı tavana dəyəcək boyda insanlar gəlib evimdə axtarış aparıblar. Şairin evində kitabdan dəftərdə qələmlər başqa nə tapmaq olar. Onların istədikləri nə idisə axtarıb tapa bilməyiblər və bu kitabları müsadirə eləyiblər. Bax, o qədər ədalətsiz cəmiyyətdə yaşayırıq, o qədər dövlətimizdə ədalətsizliklər baş alıb gedir ki, bu kitabları müsadirə eləyiblər. Mən o kitabları geri ala bilmirəm. Mənə qaytarmalıdırlar o kitabları. Niyə bunu müsadirə eləmirsən? Nə üçün? Səbəb nədir? Əgər mən rejimi tənqid eləmişəmsə, tutaq ki, Əliyevlər hakimiyyətini tutaq ki, da, yəni tək Əliyev deyil də, bu böyük bir rejimdir, böyük bir sistemdir. Və mən bu sistemi məhkum olmuşam 50 il, ömrümün 50 ilini bu rejimin altında keçirmişəm. Mənim nə günahım var? 60 yaşım var. Mən bir gün sərhələ də bilərəm, amma mən bir gün azad yaşaya bilmədim. Yəni, azadlıq, azad olan bir cəmiyyətdə yaşaya bilmədim. Mənim istədiyim, arzuladığım budur ki, mənim cəmiyyətim azad olsun. İnsanlara yerli kimi, qohum kimi, nə bilim, yaxın kimi və yaxud rüşvət alıb vəzifələrə yerləşdirmək yox, onları bacarığına, savadına görə yerləşdirmək lazımdır. Belə, bu kitabda əsasən avtobioqrafikdir və mənim 50 illik ömrüm bu ölkədə faktiki olaraq çürüyüb, faktiki olaraq həmişə diqqətdən kənarda qalmışam, bayaq dediyin sözün həm özüm kölgədə qalmağı xoşlamışam, istəməmişəm təbliğ olunum, şirdiliyim, həddindən artıq filan. Amma baxıram, görürəm ki, heç dizimdən aşağı olan insanlar biraz yekə çıxmasın. Görürsən ki, titullandırılır, mükafatlar və ilaxır alıb. Qəşək mənzillər və şərait qurulur, hər şeylə təmin olunur və yaşayırlar. Amma mən bu mərhumiyyətlərə dözmüşəm, dözürəm və ona görə dözürəm ki, mən özümə arxanım. O adamlar ki, mükafata, o adamlar ki, yaltarlığa, alçarlığa, şərəfsizliyə imza atır, onları biz 37-də gördük. Bu günləri də onların haqqında həqiqəti ortaya çıxartmağa cəsarət eləmirlər. Amma fakt olaraq tarix öz işini görüb. Tarix bilir kim kimdir. Və mən qəti arxayınam ki, qəti inamım var ki, heç bir istedadı olan şair, yəni özünə arxayın olan şair, yazıcı heç vaxtı gedib əyilməz kiminsə huzurunda, kiminsə qarşısında böyük bir zaman, əgər onu gözləyirsə, böyük bir, uzun bir zaman gözləyirsə, o kiminsə qabağında, insan qabağında əyilməməlidir. Və mənim bir sualım var. Bu məlum roman, başı bəlalı roman, onu qələmə alarkən həbs təhlükəsi hiss edirdinizmiş? Yəni bu kitab məni həbsxanaya aparacaq. Bu kitabda sonunda yazmışam. Mən nəslimin kəsilməyinə də razıyam. Türməni də, ölümü də gözümün qabağına almış bir adamam bu kitabı yazarkən. Çünki hansı cəmiyyətdə yaşadığımı bilirəm. Əgər bu kitabı tutaq ki, lap belə demokratik olmayan Rusiyada yazmış olsaydım belə, gözümü piləməzdilər. Hələ mən Avropa ölkələrini demirəm. Amma görürsən ki, nə qədər ən adəm bir mənim bir misrama, bir cümləmə, bir statusuma nə qədər agresiv münasibət bəsləyirlər və bir neçə dəfə mənim uğurlayıblar bu Facebook səhifəmi, şeirlərim, yazlarım. Onu da deyim, üstünə gəlsin, mənim evimdən müsadirə olunmuş təkcə kitab dördü. Kompüterimi də müsadirə eləmişdilər və oradan 500 şiirimi siliblər və mənim ikinci bir, daha dəhşətli bir romanım var idi. Mövcud hakimiyyəti, bugünkü hakimiyyəti. Burada bütün taliyyəm gedir, yəni 60-cı illərdən üzvbəri
nə baş veribsə hamısını yazmışam. Amma mövcud hakimiyyətin eybəcərliklərini, gördüyüm nüköbədi eyləyib ishar yazmışam da, başıma nə gəlib, faxtı yazmışam və həmin romanın da adını Qırmızı Xət qoymuşdum. Artıq yəni, bu hakimiyyət qırmızı xətti öküz kimi tapdalayıb keçib, tapdalayıb keçib, əzib keçib. Dünyada ən böyük həcələt çəkdiyim bir şey var ki, millətin aşağılanması, alçaldılması, təhqir olunması. Bilirsiniz, biz şərəfimizi itirdik Xocalıda, biz müharibə uduzmadıq, biz güclü tərəfin öz satqınlarımızın da vasitəsi ilə təqibinə məruz qaldıq. Millət alçaldı, milləti sındırdılar. Mən Sovet dövründə, Rusiyada yaşadığım, oxuduğum dövrlərdə Azərbaycanların davranışına həmişə diqqət yetirmişəm. Bunlar hara gedirsən Azərbaycanlılar bu saat bütün bazarları o vaxtı zəbt eləmişdilər. Yəni, bunların hansısa fərqlənmək istedadı olan adamlardan daha çox bazar adamı kimi tanınırdı Azərbaycanlılar. Və mənim görüşlərim, bir dənə fakt deyim ki, bir Azərbaycan şairi deyə bilməz ki, məndən çox Rusiyada oxucularla canlı görüş keçirdib. Mən həmişə millətin başını ucad eləməyə çalışmışam. Elə şairlər, elə oxucularım olub ki, daimi oxucularım olub ki, heyrət eləyiblər ki, ilk gördüyümüz Azərbaycan şairidir. Biz həmişə Azərbaycanları bazarda görmüşük. Millətin aşağılanmasıdır bu. Millətə yuxarıdan aşağı baxmaqdır bu. Niyə? Millət özünü orada görür, bazarda görür, alverdə görür. Bax, bugün o xislət, o dövrün xisləti bugün dövlət səviyyəsinə keçib. O vaxtlar fərdlər şəkilində bazarlarda rüsvay olurduq. Spikulyant kimi, fırıldaqçı kimi, vəylaxır və s. Hərçənd ki, çörək qazanmaq uzubatından gəlirdi çox insanlarımız. Bugün dövlət səviyyəsində dünyada rüsvayçılıqdır. Millət aşağılanır. Niçün? Bütün dünyada haranı, hara əl atırsan, haradan xəbər tutursan, deyirlər ki, Azərbaycanlılar gəlib. Oxuyursan da, internetdə var da, gəlib rüşvət veriblər, nə bilim, Almaniyanı alıblar, Amerikanı alıblar, nə bilim, adalar alıblar, filan alıblar. Akşi, bu sənə qalmayacaq, bu heç kimə qalmayacaq. Sən qızıl üstündə yatan ilanlar kimi, sən onun üstündə yatıb neyini etsən? Sən bu boyda var dövlətə sahib olmaqla nə qazanatsan? Bütün milyarderlər xəstədirlər, şizofrenikdirlər. Onlar doğrudan mı düşünə bilmirlər ki, ömür hər an qırıla bilər, bu yığdığın vəsaiyyəti xeyrxalq məqsədlər üçün, mədəniyyət üçün, ədəbiyyat üçün xərcləyəsən. Bax, məsələ budur. İnsanlarımızın sındırılması, millətin dünya səviyyəsində alçaldılması mənə yer eləyir. Bax, ona görə də mən həmin romanı qələmə aldım və orada da qeyd elədim. Ölümü də gözümün qarşısında almışam, ölümü də, türməni də gözümün qarşısında almışam. Hətta məni türmədə öldürməyə də cəhd elədilər. Mən bəzi şeylər var ki, danışmaq istəmirəm, çünki ehtiyac yoxdur. Zamanı gələcək, öz işimlə məşğulam, mənim işim yazıcılığı yazıram və zamanı gələcək həmin yazılar oxunacaq. 5 il sonra, 10 il sonra, 50 il sonra nə fərq var? Bugün İlham Əliyevdir, sabahları Əli Kərimli ya qeyrisi gəldi hakimiyyətə. Mənim üçün heç bir fərq yoxdur, çünki mənim hakimiyyət iddiam yoxdur və yaxud da kansıda vəzifə iddiasında deyirəm. Mənim öz işim var. Səhər Əli Kərimli də gəlsə, mən onun gördüyüm eybəcərliklərini yazıcılıq zaten müxalifətçilik deyiləm. Əslində bütün həyatım boyu müxalifətçiliklə məşğul olmuşam, çünki hətta Sovet dövründə mən o şeyləri, o kəskin şeyləri yazmışam, hansı ki çap eləməyiblər. Təkcə bir şeyrimi, şairlərə məktub şeyrimi 90-cı ildə həmin 20 yanvar faciəsindən sonra dərhal məni dəvət elədilər ASTV-yə. Bircə şeyrimi mən orada fürsətdən istifadə edib oxuya bildim canlı ekranda. Saday bəy, bəs ən azı rəsmi hakimiyyət indi ölkədə inqilabi islahatların getdiyini deyir. Sizi də həbsə yollayan insanlar, yəni ən azı üzdə kukla kimi istifadə edilən insanlar işdən uzaqlaşdırılıb. Belə bir şəraitdə təşəbbüs göstərmişsiniz ki, o kitabı
oxunsun, çap olunsun, satışa buraxılsın. Yəni bu istiqamətdə heç təşəbbüs olmayıb ki? Ay məntiq, elə yerinə toxunursan ki, Allah səni saxlasın. Nə qədər intellek, nə qədər ziyalı, nə qədər düşündürə bir oğulsan, Allah səni saxlasın. Ay kişi, bu kitabı yazmaq mənim işim yazmaqdır. Mən indi bu vaxt 5 ciltlik bıraxmışam da, təqdimatı da oldu, bildin xəbərin oldu. Bəli, bəli. Əsərlərim, 5 cilt. Nəyə görə mən bu kitabların çapına pul xərcləməliyəm, üstəgəl də adamları yığıb xahiş eləməliyəm ki, al onu, sən Allah oxuyun bunu. Nəyə görə mən bunu cəmiyyət anlamalıdır, əziz qardaşım, başa düşməlidir ki, sənin dəyərlərin var, sənin arxivlərində bu günləri Axundov axtarırlar nələr yazdığını, nəinki hələ Xəqanədən üzü bəri axtarırlar, görə saat neçədə, kimdən görüşüb, nə deyib, nə danışıb, sənin hüzurundayam mən canlı şəkildə, mən 5 ciltdə nə qədər axtardımsa sponsor tapa bilmədim. Sənin millətin haqqında olan, millətin dərdlərindən yazılmış bir kitabı, ekran nümayiş elətdirin, xarşı edirəm. Bu kitaba görə özdə türmə əzabı çəkmiş, hətta mənə yenə deyirəm, öldürə də bilərdilər. Bu kitabı tərcüməsinə pul buraxmaq istəyən bir Azərbaycanlı tapılmır. Sən kimdən inqilab eləmək istəyirsən? Sən hansı Azərbaycanlı ilə inqilab eləmək istəyirsən, əgər o savadsızdırsa və nəyin uğrunda mübarizə aparmağı bilmir, bacarmırsa? Əziz qardaşım, bugün mən Rusiyadayım. O qədər milyonçular burada, milyarderlər var ki, amma gör, biri mayaqlanırmı ki, onun taleyini, onun taleyini yazan bir şair burada xəstə yatır, əməliyyata ehtiyacı var. Heç olmasa bəlkə bir dərmanını alaq verək, bəlkə bir tərcüməsizinin kitabının haqqısabını verək. Mən bu Amerikadan günlərdə yazmışam, dünəndə yazışmışam, orada mənim tərcüməçim var, şeirlərimi tərcümə edirlər. Doktordur, profesordur, adını da çəkmək istəmirəm, kən fürsətlər axtarıb tapmasınlar. Məşğuldular. Amma digər Amerikadan bir bizim görkəmli bir nümayəndəmiz var, yazır ki, sənin kitabı bestseller ola bilər, oxuna bilər, oxunmalıdır, çap olunmalıdır. Dünyada insan haqları müdafiəsinə Amerika milyardlarla pul buraxır. Bəs bunu Amerikanlığa çatdırmaq lazımdır ki, belə bir əsər var ki, bu da çap olunsun. Əlbəttə o çap olunsa, mütləq bestseller olacağına mən inanıram. Və bütün dünya dövlətləri həmin kitabı mənimsəyib oxuyacaqlar. Az gözlüklə oxuyacaqlar. Çünki sənə deyim bir şey deyim də, əgər bir ölkədə səni bir cümləyə görə, bir misriyə görə təhlükə gözləyirsə, bu boyda kitaba görə əlbəttə ölüm gözləyir də. Səni bunu görə-görə yazmaq bəyəm hər kişinin mişidir. Mənim yanıma... Belə başa düşdüm ki, nə qədər sistem var o kitab məhkum. Hələ sizin fiziki məhkumluğunuz bitsə də, o qurd ürəyinin məhkumluğu bitməyib. Bəli, qurd ürəyi hələ də əsarətdədir. Mən başa düşmürəm ki, yəni kimsə, indi münasibətlərimiz olub da, çoxlu deputatlarla, nə bilim, nazir, mavinlər, nazirlər və iləxir və s. Münasibətlərimiz olub da, əgər kimsə yardım eləmək istəyirsə və İlham Əliyevdən qorxursa, o çox xəstə adamdır. Sən onu müxtəlif vasitə ilə, müxtəlif yolla elə gizlin eləyə bilərsən ki, və yaxud da ki, mən bu qədər mi axmağam, yaramazam ki, kişi sözü var aramızda ki, bunu mən sənin üçün eləyirəm misal üçün, bu öz aramızda qalmalıdır. Bunu eləmək üçün birinci cəsarətdən əvvəl bir ədəbi duyum və mətnin qiymətini bilmək lazımdır. Yox, o qədəsi. İzləyən adamlar arasında doğrudan da sözə, ədəbiyyata, ümumiyyətlə bu yazıçının ictimai missiyasına doğru düzgün qiymət verən insanlar tapılacaq. Dədər bəy, mənim başqa bir sualım sizin əvvəl dediyiniz sözə görədir. Siz çox iddialı şəkildə dediniz ki, Azərbaycanda dünya ədəbi meyarlarına cavab verəcək şəkildə yazıcı yoxdur. Yoxdur, yox, qəti deyirəm mən bunu. Yoxdur. Deməli, mən ədəbiyyatçı deyiləm, ona görə sizlə heç bir mübahisə eləməyəcəm. Amma mən başqa bir şey demək istəyirəm. Nəinki dünya miqyasında artıq sizin həmkarlarınız və yaxud da başqa bu ədəbi prosesləri izləyənlər deyirlər ki, keçmiş Azərbaycanda, yəni keçmiş deyərkən mən sovetləri nəzərdə tuturam, o çağda olan yaz, o maşdabda, o
qabiliyyətli olan yazıçılar indi yoxdur. Qələt edirlər. Var mı siz deyirsiniz? Qələt edirlər. Azərbaycanda o qədər potensial olan, güclü qələmi olan, poeziyanı, ədəbiyyatı duyan insanlarımız var. Özdə düzdür, çoxdur, amma var. Amma onlarla görək maraqlanan bir kimsə var mı? Hamısı mükafat dalında qaçır ki, buradan 200 manat alacaq, buradan 300 manat alacaq, buradan ədəbiyyatı yaratmaq üçün insana müstəqillik və rahatlıq vermək lazımdır. Məsələ bəy, belə də deyirlər ki, bax, məsələn, Sovet dövründə gələn razılaşacaq ki, yaradıcılıq baxımından məhdudiyyətlər, mən azadlığı nəzərdə tuturam. Bəli, var idi. Amma müəyyən əsərlər yaranırdı, istər teatr sahnəsində, istər kino sahnəsində, istər ədəbiyyat sahnəsində. İndi azadlıq var, amma diqqətə çarpan deyirlər, əsərlər yoxdur. Bəlkə də varsa... Kim deyirlər, yox, səhv edirlər, var. Var, indi mən adlar çəkmək istəmirəm, birini çəkərəm, digərinin xətrini deyər. Qəşək qələm sahiblərimiz var, çox gözəl ədəbiyyat duyumu olan gənclərimiz var meydana gəlib və onlar yazırlar. Sadəcə olaraq bu hökumətin yazıcı olaraq qəbul elədiyi yalnız mükafatlandırılmış adamlardır. Və onları... Bitirilə bu insanlar düzülür. Bəli, və xalqa da... Onda xalqı da biraz qınamaq çətin olur ki... Və xalqa bunları... Bitirilə olanlara baxır ki, bu yaltaqlıq eləyir. Bəli, qardaş, xalq bilir kim kimdir. Sən nə qədər insan, nə qədər aldatsan bu insanları, əziz qardaşım. Sən yazıcı olaraq bu insanları çox aldatmayacaqsan. Çünki tarix öz sözünü deyəcək. Araşdırıb, tapıb, görüb, çıxardırlar günləri. Sən kimsən, ay yazıcı? Sən kimsən, ay şair? Çox, əgər bu Səməd Vuğunu, Süleyman Rüstəmi, Rəsul Rüzanı, Osman Sərvəlini, Məmməd Rahimi bu günləri axtarıb, araşdırıb, tapırlarsa və görürlərsə ki, bunlar ideologiya xidmət eləmiş məxluqlar olublar. Mütləq Cavidi sevməlidir, mütləq Müşfiqi sevməlidir, mütləq Əhməd Cavadın poeziyası hətta o səviyyədə olmasa belə vətəndaşlıq mövqeyinə görə xalqımız ona qiymət verməyi bacarmalıdır və bacarır da. Bax, görürsünüzmü? Mənim Sabir Mirzə Ələkbər hansı əzablarla yaşadı, hansı zülümlərlə ömrünü sürdü, sağlığında kitabı çıxmadı. Və öləndən sonra ermənilər Poliqubanın kitabını çıxartmadılar mı? Bu günə qədər 100 ildir bizim başımız aşağı deyilmi? Mən bugün Rusiyada ola ola, bu günləri ermənilərdən təklif də ola bilər, gəlsin. Və əgər işte mən müraciət eləsəm, onlar mənə canla, başla kitablarımın tərcüməsinə, çapına, maliyyə yardım eləyərlər. Çünki onlar... öz hərəkətlərinə qiymət verməyi, öz fəaliyyətlərindən övünməyi bacarırlar. Onlar bir millət kimi formalaşmışlar. Necə olur sənin hadin, böyük hadin, didərgin düşdü, bir ucu Türkiyə, oradan göndərdilər Selanikə, Yunana, türməyə attılar, gəldi axır, öldü Gəncə. Gəncədə məzarı da sənin haçan sən dəyərlər və dahilər və qiymət verəcəksən ay millət heç vaxt belə getsə heç vaxt və öz dəyərinə bir status yazmışam Nəsiminin vaxtında Nəsimi soylanda gözlərini döyən xalq şah əmir versiydi bəlkə də alqışlayardılar bugün şair həbsə atılır reaksiya vermir ölüb ruhu öldürüblər insanlarda Sənin bundan böyük əlvə elə müxalifətin də partiyalarında fürsət düşə bilməzdi. Sən bütün xalqı ayağa qaldırmalıydın. Necə ki, bu günləri Qazaxıstanda bir ərəbin, bir qızın ünvanını xoşa gəlməz ifadə işlətdiyinə görə cəzasını verdilər. Sən hakimiyyətlə dirəşməyi bacarmalısan, bunlar quldurdular. Məni türmədən çıxanda canlı olaraq, çəkirdilər də, televiziya çəkirdi. Gərək ki, meydan televiziyacısıydı, o birçilər qaçdılar. Gördülər ki, ot dökülür ağzımdan. İçəridə xaric elədilər, çıxış elə eləmədim və dərhal çıxandan sonra da elədim. Və onu 500 min insan, bir saatin içində 500 min insan izlədi. Əziz qardaşım, xalq, yazıcısın, şairin görmək istəyir ki, ədaləti danırsın, haqqı danırsın. Həm də
o xalqdır ki, həmin şairin soyulmasından, asılmasından, türməyə düşməsindən ləzzət alsın, baxsın. Deyəsən, rəhmətli Xudu müəllimin sözüydü, deyəndə ki, xalq qəhrəmanın ya meydanda görmək istəyir, ya dar ağacında. Əlbət, əlbət, əlbət. Salar bəy, mənim suallarım davam eləyəcək, amma istərdim ki, biraz bu gərgin atmosferdən uzaqlaşmaq üçün sizin mümkünsə şiirlərinizdən birini eşitək öz ifanızda. Çətindir, amma oxuyum da. Buyurun. Üzülü sayın ki, yenə bu vəziyyətdə də gələ şiiri ayaq oxuyasan. İstəmirəm öz qanımla suladığım bu torpaqda bir ticarət yaxud bazar yerim olsun. İstəmirəm beş addımlıq xırda məzar yerim olsun. İstəyirəm bu məmləkət öz malımdır, mənim olsun. Şumlamağa yerim yurdum, ətəyimdə səpilməyə dənim olsun. İstəmirəm üstündən bir xət çəkilsin alnımıza yazılanın. İstəyirəm yer yurdu bəlli olsun tulaların, tazların. İstəyirəm havasını ciyərimə özüm çəkim, azadlıq tək. Azadlığım, qoy göyərsin ağac ağac, çiçək çiçək. Nəfəslərdən alov çıxsın ən qiymətli ətir kimi. Bu göyləri başım üstə saxlayım qoy, çətir kimi. Bayrağı da istəmirəm parça kimi. İstəyirəm ormanlarım gül toxunsun xalça kimi. İstəyirəm cəfası da mənim olsun, səfası da, mənim olsun bayramı da, döyüşləri, davası da. İstəyirəm dağ döşündən sular axsın həzin həzin. Bu başı da, o başı da halal olsun vətən adlı süfrəmizin. Dənizi də dalğasıyla, ləfəsiylə mənim olsun. Qoy torpağın qocasıyla, körpəsiylə mənim olsun. Hər bucağı, hər cuşəsi mənim olsun. Çöl dibində bənövşəsi mənim olsun. Qara gözlü gözəllərə elçiliyə özüm gedim. Qoy 100 dəfə, qoy 1000 dəfə yerə düşsün sözüm. Gedim, qoy məhbəsdə şərlənərək çürüməsin bayanlarım. Bu torpağın uğrunda öz canını qıyanlarım. Qız gəlinlər, əsir düşməz mərd igidlər olan yerdə. Necə çəkim şəklini mən o gözlərin dolan yerdə. Gözü yolda viran qalmış yurtlar olar. Bayquş xərabətdə uçar, xərabətdə qurtlar olar. İstəyirəm övlad ilə danışmağa üzüm olsun. Qoy bu vətən mənim olsun, sənin olsun, bizim olsun. Lənət olsun neftinə də, qazına da bu torpağın, qurban olum lehməsinə, tozuna da bu torpağın, qızılında, kürüsündə gözüm yoxdur, nökər kimi, kölə kimi yaşamağa daha məndə dözüm yoxdur. Qabar tökmüş bu əllərlə qul olmağa haqqım varmı? Qılınç tutan bu əllərlə mənim tacım, taxtım varmı? Ancaq torpaq atamın öz əmanəti mənim olsun. İstəyirəm torpaq düşmən götürməsin. Bu torpağa haram qatan zalimlara torpaq özü qənim olsun. Amin. Çox gözəl, çox təsirli şeirdir və bugün o azadlığa təşnə olan insanların araydı. Mən belə deyərdim. Təşəkkür edirəm. Və bu şeiri dinləyə-dinləyə həm də təəssüflənirəm ki, Saday bəy, mənim sevdiyim bir İranlı sosioloq var, onun sözüdür, deyir, necə ağırdır həzinə olmaq və xarabalıqda olmaq. Nə ağırdır Allah olmaq və insansız qalmaq. Belə şeirlər, belə sözləri çoxdur. Yəni, həm də indi o yadıma düşdü ki, bizim insanların ən azı sosial şəbəkədə, ictimai, siyasi çevrədə nə qədər insanlarımız var ki, təəssüflə, kədərlə deyirlər ki, bizim dərdlərimizi qələmə alan yoxdur, bu xalqın yazıçıları, şairləri hamısı yaltaq oldu, xalqa ələ verən oldu,
saray şairləri oldu, amma ən azı sizin nümunənizdə və bu dinlədiyimiz şeirin nümunəsində görürük ki, var belə nümunələr və biz ondan xəbərsizik. İnsanlar xəbərsizdir. Bunun da səbəbləri müxtəlifdir. Siz də bəzilərini saydınız, mən də bəzilərini dedim və ən mühümü mənim üçün odur ki, bəli, ola bilər ki, belə cəsarətli şeirləri yazanlar çox olsun, təmtənəli cümlələr quranlar çox olsun, amma o insanların şəxsiyyəti həyatda sınaqdan çıxmasın. Amma sizin misalınızda bunu görmürük. Siz həm həbsxana həyatında, həm həbsxanadan əvvəl, həm sonra bu öz şəxsiyyətini qoruyan insanlardansınız və mən bir daha təəssüflənirəm ki, geniş ictimaiyyət, ən azı ədəbiyyatla maraqlanan, ictimai-siyasi proseslərlə maraqlanan insanlar bu mətnlərdən, bu yaradıcılıqdan xəbərsizdir. İnanmaq istəyirəm ki, bizim bu veriliş bir vəsilə olacaq ki, insanlar Saday Şəkərlinin yaradıcılığına müraciət eləsin. İnşallah olacaq. Mən tələsmirəm ki, tarix zaman... Yox, siz tələsmirsiniz, amma məsələn bu yaxınlarda, Saday bəy, bizim bir gənc aktivistlərdən biri dedi ki, mən siyasi məhbusları həsr olunan şeir axtarıram. Ki, bir sujet hazırlayayım, bir video hazırlayayım, orada siyasi məhbuslar xatırlansın. Yəni, birbaşa konkret hansısa siyasi məhbus yox, amma şərlənən, siyasi düşüncəsinə görə, fikir azadlığına görə zindana düşmüş insanların obrazlansın. Mən etiraf edeyim ki, mən də hətta bu şehirdən xəbərsiz idim. İsteydim, məmnuniyyətlə verərdim. Nə qədər axtardım, Saday bəy, mən də tapa bilmədim ki, kimi azərbaycanlı bu yazıçılardan kimin yeni nəsil şairlərindən kimin şeirindeyim. Bir neçə, məsələn, Nazim Hikmətin şeirlərini tövsiyə elədim. Sonra Türkiyədə çox olub zindan orada. Bizim bir qardaşlıqda deyəsən o cəhətimiz oldu ki, orada da fikir adamların vaxtaşı türməyə salıblar. Baxın, siz istəməsəz də, amma bunu istəyən insanlar var ki, əlinin altında belə mətnlər olsun, istifadə etsin çıxışlarında və s. başqa yerlərdə. Aydındır, mənim vaxtıma çox girirsən, xarş eləmək imkan verir. Deməli, çox zaman suallar meydana çıxır ki, bəs filankəs yaxşı şairdir, amma şəxsiyyəti yoxdur. Və yaxud da ki, biz nə bilək bir 800 il bundan öncə Xəqani, Nəsimi, Füzuli şəxsiyyəti necə olub? Bunun bir cavabı var, mən onun haqqında yazmışam da. İstedad, şairlik, mümbit torpağıdır. Əgər o şorandısa, yəni o şəxsiyyət yoxdursa, o torpaq yoxdursa, o gözəl əsər yaza bilməz, yarada bilməz, bunu ağlından bir dəfəli çıxard. Mümkünatı yoxdur. Qoy vaxtımız çox getməsin deyə bir şeirdə oxuyum da. Buyurun. Yəni, məni qıcıqlandırdı nə? Mən haçandı şeir oxumuram, şeir oxumağım yadımdan çıxıb. Mən sizə deyim ki, çox da yaxşı alınır. Çoxlu şairlər var mənim tanıdığım, öz şeirlərini oxuya bilmirlər. Hətta Nazim Hikməti dedim, onun da öz şeirlərini çox oxuyub, amma mənə çatmır onun. Amma sizdə qəşəng alınır. Buyurun, məmnuniyyətlə. Mənim şeirlərimdən xalqın xəbəri yoxdur. Facebookda ola bilsin 1000 nəfər oxuyur, 500 nəfər oxuyur. Mənim saytlar, sayt tutulmazdan qabaq, Bir saat mənim şeirimi vermişdir ki, hansı ki 500 dəfə paylaşıblar, bugünləri Facebookda, sosial şəbəkələrdə, vətən şeirin qonunda əsələm, həmin vətən şeiri bir saat qoymuşdu onu, manşetə qoymuşdu mənim şəklimi. Bir saat çəkmədi onu, bəlkə də 20 min nə qədəsə adam oxudu və dərhal mənim məcbur yuxardan zad elədilər ki, manşetdən götürülsün. Heç olmasa manşetdən götürdülər, amma şeiri saxladılar. Şeiri saxladılar. İndi xalq oxuyur, bilən bilir, əziz qardaşım. Amma kütləvi şəkildə deyim ki, xalq məni tanıyır, yox tanımır. Ona görə mənim yaradılımdan, yəni böyük çıxmasın, mənim şeirlərimdən xalqın xəbəri yox demək olar da. İndi icazə ver onlardan bir neçəsini oxuyum. Mən məmnuniyyətlə dinləyirəm. Başımın üstündə buludlar qara, ünvanım vətəndir burulsam hara, düşsəm də tufana burulğanlara, Demədim məşəqqət, istirab gətir, şeir müsyan gətir, inqilab gətir. Haydi, bir ağlayıb bozdama bəsdir,
küsüb, inildəyib sızdama bəsdir. Göynər yaralarım duzlama bəsdir. Kim dedi qəm gətir, dərd əzab gətir, şeir müsyan gətir, inqilab gətir. Qanım mı xarabdır, sözüm mü xarab, yenə buz başımı qızdırıb şərab, gəzdiyim azadlıq çeşməsini tap, get ara bul gətir, axtar tap gətir, şeir müsyan gətir, inqilab gətir. Gəlirəm, yola bax, aralığa çıx, düz ayrı qərblərə misranı sıx-sıx, aramız hələ də yara tək açıq, arazı tikməyə iynə sap gətir, şeir müsyan gətir, inqilab gətir. Ərim əlimdə təptəzə qar tək, sızdama kaman tək, ağlama tar tək, çatdayıb qanına bulanma nar tək, ürəyim səbr elə, dərdə tab gətir, şeir müsyan gətir, inqilab gətir. Keçirdi at üstə, ömrünü çapar, atalar düz demiş, axtaran tapar, qusmağa qızıldan teştini apar, süfrəmə düzməyə taxta qab gətir, şeir müsyan gətir, inqilab gətir. Təşəkkür, möhtəşəm. Türmədə yazdığım birində deyim, mən kiməm, saqi olan kimdir? Füzulünün misrasıdır da, mən kiməm, saqi olan kimdir, cəmiyyət tanıdı. Nədir məntiq, nədir məqsəd, nədir niyyət, tanıdı. Bu tayda külli bəşər tanrısız, Allahsız idi, o tayda hər qapını zülm-i şəriyyət tanıdı. Başını daşlara dövmüş, bəni Adəm ayılıb, kim edir daş götürüb şeytana biyyət, tanıdı. Mağara əhlinə bax, heyvan idi, hakim olub, nə bir insani dəyər, nə mədəniyyət tanıdı. Sədayı, sən ki azadlıq deyib haykırdın axır, səni bu küllü bəşər, tam bəşəriyyət tanıdı. Əhsən, əhsən. Sadə bəy, heç həbsxanadan sual vermədim. Nə qədər qaldınız həbsxanada, yəni gün olaraq? 2 il yarım. 2 il yarım. Tez-tez eşidirik, deyirlər ki, bu həbsxana insan qaleriyasıdır, bu avtobioqrafiyalar zəngindir orada. Sizin yaradıcılığınızda necə iz qoydu bu həbsxana? Onda gələk o dostluğu da çağırasan, serial çəkək qardaşım. Bu çox uzun bir söhbətin mövzusudur və onu danışmaq üçün həqiqətən ayrı bir veriliş lazımdır. Çünki bu ovqata, bu ruhiyə... Allah sizə can sağlığı versin, mən hazıram. Tək siz də razı olun, biz belə söhbətləri... Yox, indi görünür, sən bayaq dediyin kimi kölgəyə sığınmaq, kölgəyə çəkilmək kifayət eləyər. Hələ 79-cu il idi, tanınmış görkəmli tənqidçilərdən biri dedi ki, niyə sən tanınmaq istəmirsən? Mənim 20 yaşım var idi, mənim kitabım o vaxtı təqdim olunmuşdu. Uşaq şeirlərindən ibarət kitabım, 20 yaşım olmamış, o yetim bir uşaq idim də, kimsəsiz bir uşaq. Texnikumda o zamanlar oxuyurdum. Çap olunmaq istəyirdi və mən ondan imtina elədim şuurlu şəkildə. Və mən bir kitabımla da Moskvada Maladay Qvardiya nəşriyyatından imtina eləmişəm, Sovet dövründə. Yəni, bunlar heç kim tərəfindən qeydə alınmayıb, yazılmayıb, mən ilk dəfə də dilimə gətirdim bunları. Mən də bilirsən nə tərdi, mənim konkret fikrim var. Mən uzaq başı 80 il, 100 il yaşayaram da, düzdür mü? Amma əbədiyyət böyükdür. Mən həmişə deyədim ki, əziz qardaşım, əziz insanlar, mən doğrudan mı 20 yaşında, 19 yaşında bu qənaətdə olmuşam ki, mən doğrudan mı tanınmaqla nəyəsə nail ola bilərəm? Məşhur ifadəsi vardır, söz kimi məşhur ifadəsi. Deyirlər, filan kəs Halayətdən məşhurdur və yaxud filan. Bu cür, mən həmişə kira hissi ilə baxmışam tanınmış insanlara. Yəni, məşhur olar aktorisa, aktor, nə bilim, bu çoğu əhli bu sənətin şairin məşhur olmağı qətiyyən ehtiyac yoxdur. Çünki o zaman məsələsidir də. Bu günləri mənim hakimiyyət, mənim şeirlərimi, mənim kitablarımı qəbul eləmir, bəyənmir tutaq ki də. Amma yaxşı oxucudurlar onlar. Deməli, öz birinci olaraq sizə də özlərinə məxsus qiymətlərin veriblər.
Mən bir professorla danışdım türmədən çıxandan sonra, dedim mənim kitablarımı qaytarmırlar, onlar yandırıblar yaqın, deyir hamısını yandırmazlar, sən narahat olma, onlar gələcək üçün mütləq bir nüsxə KKB deyə bu atıb saxlayacaqlar ki, bax belə bir adamı biz açanca türmədə saxlamışıq, sən əl yazmandan narahat olma, kitablarından da narahat olma, qayıdacaq. Həmin o qırmızı xət romanım deyirəm də, o da getdi, o zat da. Müsadirə zamanı. Müsadirə zamanı, hə, onu da məhv elədilər və onu təzədən yazmaq mümkündür. İndi tarix özü haçansa açacaq, kimsə bir namuslu söz adamı, qeyrətli söz adamı haçansa axtarıb çıxardacaq üzrə. Necə bir gün Əli Mirzə Şəfini gedib Almanın tərcüməsində oxumuruq, qardaş? Elədir. Biz niyə öz, mənim kitabım artıq Rusya, Rus dilində çıxıb, indi mən çalışacam ki, bütün əsərlərimi tərcümə elətdirim, başqa dillərdə çıxsın ki, Azərbaycan oxucusu gələcəkdə lazım olanda, bəli, gedib Mirzə Şəfi kimi Almandan axtarsın, tapsın. Razılaşdıq, deməli, sizin türmə təsiratlarınız, xatirələrinizə biz ayrıca bir veriliş hazırlayacaq. Amma problem yox. Bir qısaca da bir özət eləyin ki, o şablon sualı verim də, deyirlər türmə nə verdi sizə, nə aldı, bunu verin, yox. Yəni, ora sizin üçün, yəni, təbii ki, siz bir yazar, yazısı, həyat təcrübəsi olan adam kimi türmə barədə də sizin təsəvvürləriniz, təəssüratlarınız var idi. Amma ora düşəndə heç ağlıza gəlməyən və yaxud da sizin üçün yenilik olan nələrsə oldu mu? Bəli, yerlilik ondan ibarət oldu ki, əvvəla mən insanları tanıdım. Mən həbs eləyənlərə minnətdarlıq elədim dəfələrlə, şükür ki, mən indiyə qədər gözü yumulu yaşamışam. O qədər allanmışam ki, mən günü bugünə qədər də allanıram, amma da o səviyyədə yoxdur. Mən həddindən artıq çox alladıblar, ən çox istədiyim adamlar, yaxınlarım. Mən orada insanları tanıdım, mən orada xalqı tanıdım. Mən o xalqı tanıdım ki, görüm sənin arxanca gələ biləcək 5 nəfər varmı? Görüm səni qabağa verib, sənin soyulmağa, sənin asılmağa, kəsilməyə, öldürülməyə razı olan bu xalq, görüm hefslənəcəkmi sənin çəkdiyin o əzablara bir şair kimi? Əslə yox. Bu çox mürəkkəb mövzudur, özdə çox nazik mövzudur. Razıyam, tamamilə razıyam. Xalq barədə qənaətinizin bir çoxunu bölüşürəm, amma cazə verirəm bir xalqın sıravi nümayəndəsi kimi burada xalqımıza mən vəkillik edeyim. Deyil. Xalq qınaqları yerində. Amma toplumdan böyük ədəbiyyata, mətnə, alimə, yazıçıya diqqət, lazım olan diqqəti ummaqda bəlkə də biraz haqsızıq. Çünki onun adı elə kütlədir də toplumda. Amma Sara bəy, siz lap gənc çağlarından ədəbiyyatda sözünü deyən insan olubsunuz, aktiv olubsunuz, yazıbsınız, pozubsunuz və sizin çevrənizdə böyük bir yazar ordusu da olub. Axı sizin həbsiz zamanı, onların da səsini eşidə bilmədik Sara bəy, biz. Rusiya Yazıçılar Birliyinin məncə bəyanatı oldu, Qazaxıstanın mı, yoxsa hansısa başqa bir yerin oldu. Amerika Yazıçılar Pen Təşkilatının bəyanatı oldu, amma söhbət o insanlardan gedir ki, Saday bəyin yazıların çirnili qurumamış, onun ətrin qoxuyublar, Saday bəyinlə bir yerdə yiyiblər, içiblər, bəlkədə boşda olublar. Axı o yazıçılar da, o ədəbiyyatın qiymətini bilən adamlar da sizi müdafiə edə bilmədi və yaxud etmək istəmədilər. Əgər 37-ci il olsaydı, həmin yazıçılar üzümə durardılar. Necə ki, Mircəfər Bağırov öz məhkəməsində dedi ki, məni gülləmə yazdı, məni şaqqalamaq lazımdı. Nəyə görə onu deyirdi? O yazıçı şairlər ki, var onun üzünə durdular, ha, onun süfrəsinin qırağından durub. Getmiş adamlar idi, həsəd aparırdılar, ona can atırdılar, növbəyə durmuşdular ki, onun üzünə dursunlar. Bax, həmin adamlar 37-ci il olsaydı, bu yazıçılar ki var, deyirsən ki, niyə müdafiə eləmədilər, onlar mənim üzümə durardılar. Özdə, türək yemədiyim yazıçı, şair yoxdur, ha, başda anar olmaqla, Fikrət Qudası olmaqla, Qabili, nə bilim, elə Zəlim xanı, elə bir adam yoxdur ki, amma mən türmədən sonra kateqoriç gözümə müəyyən qadağalar qoymuşam. Kimlə çörək yemək olar, kimlə intervalda
qorunmaq lazımdır, saxlamaq lazımdır, yaxın buraxmaq lazımdır, kimdən, kimə salam vermək olar, kimə salamını almaq olar, almaq olmaz. Bəylaxır, yəni bu bəzi şeylər ki var, mən türmədə bunları özüm üçün əxs eləmişim. Və bu yazıçıların münasibət bildirməməsi onların öz şəxsiyyətinin göstəricisidir. O mənim göstəricimdir. Mümkünatı yoxdur ki, bir şey ki, hakimiyyətin əleyhinə, hakimiyyətin tənqid eləyən bir roman ola və ora yazısı, hansısa yazısı gətirib məni müdafiə eləyə. Buna baxmayaraq, çox dəyərli yazısı qələm əhəlləri imzalar topladılar. 70-80 nəfər nə qədərdirsə, onlar məndə siyahı var. Bunu da deyim ki, Azərbaycan ədəbiyyat tarixində hələ mənim qədər övünmək üçün demirəm, amma faktı deyirəm. 10 cildlərlə deyir, 20 cild, 30 cild, 50 cildə, yəni 1 milyon dəfə ən azı münasibət bildirilib mənim həbsdə olduğum zamanda bir gün də olsun gündəmdən düşməmiş bir adamım. Mən təkcə o mənim haqqımda münasibət bildirmiş 1 milyon adamın adının siyasını versəm bir 30 cild eləyir. Yox, mən onun şahidiyəm. Yəni siz həbsdə olsanız, mən jurnalist kimi müdafiəzdə ən az beynəlxalq təşkilatlar bir ən çox olur. Mənim müdafiəmə bir dəqiqə xan. Ən çox mən birbaşa ilk dəfədir efirə çıxıram. Ən çox məni müdafiə edən silahlı cəbhəçilər olub. Azərbaycan xalq cəbhəsinin silahlı üzvləri olub. Və digər partiyalarında sıravi üzvləri olub. Yəni, rəhbər səviyyəsində olmasa da, mən onlara buradan dəfələrlə minnətdarlıq eləmək istəyirəm ki, sağ olsunlar. Mənim həbs olunduğum gecəsi Fuad Əhmədli ilə Türkiyəl Azərtürk səhərə qədər o polislərlə cəngə çıxıblar. Yəni, bizim padiyez deyirik də, orada yatıblar. Yəni, getməyiblər heç yerə. Bunları unutmaq mı olar? Bunları yaddan çıxartmaq mı olar? Məni müdafiə eləyən yazıçılar, yəni özünə hörmət eləyən yazıçılar, biraz da tarixi bilən yazıçılar, şairlər imza atıblar. Müdafiəmə o da kimin sayəsində? O da Eldəniz Quliyevin müdafiə komitəsi yaratması sayəsində. Yoxsa bunları bir yerə yığıb iclas eləmək mümkün olmadı bir dəfə. Bir dəfə də olsun. Amma bunlar nə etməli idi? Bunlar hamısı yığışıb inqilab eləməli idi. Bunlar nə danışsan? Bir, iki yazıcı, üç yazıcı etiraz eləyərsə, nüfuzlu yazıcıdan söhbət gedir, yəni tanınmış yazıcıdan söhbət gedir, çıxıb küçədə plakat tutardısa, bu olardı sensasiya, bu olardı təpki, bu olardı cəmiyyətə tərbiyə, əxlaq ki, sabahları başqasının başına gəlməsin bu hadisələrdə. Necə yəni, o boyda mitingə gedirlər, mitingdə mənim şəklimi qaldıran yoxdur. Mənim şəklimi mənim qardaşım oğlu və həyat yoldaşım qaldırmalıdı. Xeyr ola, nəyə görə? Nəyə görə tələb olunmalıdır ki, mənim ailə üzvlərimdən kimsə prokurorluğa getməlidir, çağırırlar filan yerə. Mənim dalımda o boyda təşkilat vardı, yazıçılar itfaqı, səsin çıxartmadı, yazıçılar itfaqı bir dəfə də olsun müraciət eləmədi prezident hesab elədiklərinə. Amma Rusiya bir həftədən sonra müraciət elədi. Başqırıstan bir həftədən sonra, 10 gündən sonra müraciət elədi. Amma Azərbaycan Yazıçılar İttifaqı 80 gündən sonra anar deyib, ha, mən deyəsən xəbərim, belə bir şey o filan besməkən. Anar, ayıb deyə, mən səndən həm çörək kəsmişəm, həm də Yazıçılar Birliyinin təşkilatın üzvüyəm, idarə heyətinin üzvü olmuşam, Ulduz Jurnalın redaksiya heyətinin üzvü olmuşam, Cənubi Azərbaycan Komissiyasının üzvü olmuşam. Nə olmalıdır? Və bəyəm sən müqayisə eləyə bilmirsən mi kim kimdir, bilirsən çox gözəlim bilirlər, nə yaxşı ki hələ üzmə durmağa o yazıçılardan adamlar göndərmədilər, amma məktublarında var idi, Azərbaycan Yazıçılar Birliyinin təqdim etdiyi məktubda yazılırdı, sada şəkərli adam bizdə işləmir, sada şəkərli adında adam, şərəfsiz, sizin doğrudan mı bu boyda ləyaqətiniz yoxdur ki? Deyəsiniz ki, bu adam bu idarə həyətinin üzvü olub, bu adam budur. Bu adam təkcə Azərbaycanda yox, bir çox ölkələrdə tanınan bir adamdır. Ləyaqətlə Azərbaycan adını uca tutan bir adamdır. Yox, belə bir şeylər olmadı. Çox asan deyil bu sualı sizə vermək, çünki özüm də cavabım dəqiq bilmirəm. İstəyirəm, amma sizin də bir versiyası öyrənim.
niyə bu gündədir Azərbaycan yazısı? Yəni doğrudan mı biz Sovet dövrü 37 ilə siz paralel apardınız? Doğrudan mı o qədər təhlükə altındadır ki, Azərbaycan yazısı bu qədər şəxsiyyəti deqradasiya edib? Haqqı demir, əzləni müdafiə eləmir, öz dostunu müdafiə eləmir, şəxsiyyətini çox ucuza satır. Şəxsiyyəti olan bir yazıcı varsa, o heç vaxtı əyilməz, kiçilməz, qaltaqlıq eləməz və daima haqqı yanında olar. Hugo nə deyirdi? Hugo deyirdi ki, əgər sənin cəmiyyətin, əgər sənin hakimiyyətin haqsızdırsa, sənin qələmin, ey yazıcı, iki dəfə, yox, üç dəfə, dörd dəfə artıq və güclü işləməlidir. Necə olur, Mopassanı səhv eləmirəmsə, həbsə atmaq istəyirdilər. Bircə məktub göndərir o vaxtı Voltaire və onun məktubuna əsasən bıraxırlar onu. Amma sənin hakimiyyətin o qədər düşüncəsiz insanlardan formalaşıb, hansı ki dünya tanıyan insanlar imza atıb Rusiyadan, dünya tanıyan insan, onun bircəciyinin imzası kifayətdir. Yuri Bondarev kimi xalq artisti, Rusiyanın xalq artisti imza atıb. Bircəciyinin imzası kifayətdir ki, ona reaksiya verilsin və düzgün baxdığında qiymət verilsin. Təəssüflər ki, belə olmadı. Və Azərbaycanda şəxsiyyətin deqradasiya, yazıcı şəxsiyyətinin deqradasiya uymasının başında onun istedadsızlığı durur bir mənalı şəkildə. O tarixdə qalacağına, ədəbiyyat tariximizdə yaşayacağına əmindir. Və ona görə 37-dən də üzü bəri bütün vəzifələrə, o postlara tarixdə qala bilməyəcək insanlar, yəni ki, bunların istədiyini deyən, zamanında onlara arxa duran, zamanında kiminsə üzünə durmaq qabiliyyəti olan, bacarığı olan insanları qoyublar. Qrafomanlar deyirlər bunların adına. Onlar şeirlərin, onlar ədəbiyyatın, yazılma formalarını bilirlər. Mən bunun barəsində Azərbaycan yazıçılar haqqında xüsusi bir reportajda danışa bilərəm bircə-bircə. Bircə-bircə. Bircə-bircə, sən olan yazıcının əsərin qoy mənim qabağıma, mən onu təhlil edeyim. Sənə deyim ki, ay qardaş, bu ədəbiyyat nümunəsi dövr. Bəm, Sovet dövründə Əlbala Hacızadənin də o dünyadadır. İtkin gəlinin hamı oxuyurdu, da milyon tirajmanı. Bəm, bir kriteriyidir. Bəm, Çingiz Abdullayevin tanınması. Bayaq dediyim məşhur ifadə məsələsi ədəbiyyat kriteriyasıdır. Çingiz Abdullayevin ədəbiyyata nə adiyyatı var? Qəti adiyyatı yoxdur. Hələ digərlərindən də bunu çıxarsan, bunları verməzsən. Bu ədəbiyyat mövzusu ayrı mövzu olar, danışalım. Onda fikrimiz də qırıldı. Bir söz deyin, bir cümlə deyin, bitirin. Yəni Azərbaycan Azərbaycan yazısının şəxsiyyətinin deqradasiyası onun özündən asılıdır. Onun özünə hörmətindən asılıdır. Xalq da gözəl bilir kim kimdir, ədəbiyyat adamları da, tənqidçilər də çox gözəl bilirlər kim kimdir. Mən xeyli qeydlər götürdüm ki, hesab edirəm onların hər biri ilə bağlı ayrıca proqram eləmək olar. Mən sizə can sağlığı arzulayıram ki, siz belə formada olasınız, biz bu maraqlı müzakirələrimizi, söhbətlərimizi davam eləyək və sizi yormadımsa, sonda da bir şiir eşitmək istərdim sizdən. Yaxşı, Natiq bəy, bir şiir də oxuyum. Yağır dolu kimi, yağır qar kimi, bəla misra misra, dərd sətir sətir, gizlənə bilmirəm günahlarımdan, yoxdur mu başımın üstündə çətir? Yoxdur, yox, nə belə ötürəm dil-dil, ay millət. Bu mənim millətim deyil. Bu millətdən kimi yelə verildi, soğruldu havaya küləş samanla, bu millət gizlədi gözündə suyu, bu millət yumadı qanı da qanla, babəkim avara, xətayim səfil. Ay millət, bu millət, bu mənim millətim deyil. Süfrəni dizinin üstündə açdı, diz üstə çörəyi duzu buyurdun, mən sözün əlində əsir qalmışam, əsirdi gəlini qızı buyurdun, buyurdun ərləri, bəyləri beyil. Ay millət, bu mənim millətim deyil. Hələ də başıma tökülür ahzar,
Hələ də tənələr kölgəsindəyəm. Yıxıb yad altına öz anasını gözü ilə görənlər ölkəsindəyəm. Bu mənim qaxıncım, minnətim deyil. Ay millət, bu mənim millətim deyil. Nə bilək bu ağır hayandan gəlir, nə bilək hardandır, nədir sancımız? Düşmənin başına çaxılmalıydı. Enir öz başıma, öz qılıncımız. Day bu yer behiştim, cənnətim deyil. Ay millət, bu mənim millətim deyil. Daha gizlənməyə soyuq zirzəmin, sinməyə bucağın, küncün yoxdursa, düşübsə təpərin, düşübsə heydən, savaşa qalxmağa gücün yoxdursa, əyil yad önündə, qul kimi əyil. Ay millət, bu mənim millətim deyil. Mən millətim əyilməməlidir, sinməməlidir, döyüşkən olmalıdır, öz torpağını, öz namusunu qorumağı bacarmalıdır. Görünür, mənim millətim deyil də bu, bizim başımıza gətirilən bu oyunların sahibləri, yiyələri. Ümid edirəm ki, sizin bu arzunuz, arzunuzun həyata keçdiyini biz görəcəyik, həm millətimizlə bağlı, həm ölkəmizlə bağlı. Mən təşəkkür edirəm bəy sənə, çox maraqlı həm söhbət üçün, həm söhbət olduğun üçün, gözəl şiirlər səsləndirdiyin üçün, vacib mesajları verdiyin üçün və ümid edirəm ki, sağlamlığa yaxşı baxacaqsan və biz növbəti proqramlarda yenidən görüşəcəyik. Oldu, Natiq bəy, çox sağ ol aradığına görə. Bizim gənc aydınlarımızdansan, həmişə də olmasa daima diqqətimdəsən və xüsusi olaraq ədəbiyyata göstərdiyin münasibəti də izləyirəm, yazdığın statusları da baxıram. İndi verilişlərin hamısına baxa bilməsəm də üzüllü say və bilirəm də, yəni tutumunda nə varsa mən tərif yaradırmağa cəmaatın gözləri bərələ qalır ki, mən kimisə haqqında xoş söz deyirəm. Elə həmişə tənqid eləməyə xoşlamışam. Amma layiqsən buna, ona görə... Ona görə bu faktdır, qoxucular da, tamaşaçılar da tanış olsun, bilsin ki, Natiq vicdanlı bir insandır, vicdanlı aydınlarımızdandır ki, bir ildir mənə axtarır, nəhayət tapdı. Minnətdarım, sağ olun əzizlər, sizə təşəkkür edirəm. Əgər burada danışılan sözlər, fikirlər sizin də ürəyinizcə olsa, çox xahiş edirəm ki, bu yayımı paylaşmağa, yaymağa həssli etməyəsiniz. İnşallah, mən də xaric edirəm ki, qoy oxucular, tamaşaçılar, sualları olanlar varsa qoy sizə ünvanlasınlar və növbəti verilişdə biz onları cavablandırarıq. Sağ olun.